İkinci Dünya Müharibəsində 1941-45-ci illərdə Böyük Vətən müharibəsində və bu müharibədə Alman faşizminin, Hitler faşizminin üzərində qələbə çalınmasında Azərbaycan xalqının da, Azərbaycan Respublikasının vətəndaşlarının da Azərbaycan Respublikasında böyük rol olmuş, onun böyük payı var. Məhz buna görə də biz bu günlərdə bu qələbənin 50 illik yubileyini böyük iftixar hissi ilə qeyd edirik və bunu bizim xalqımız üçün, indi müstəqil Azərbaycan dövləti üçün böyük bayram hesab edirik. Azərbaycan qələbənin əldə olunmasında çox böyük rol oynamışdır. Həm ön cəbhədə, həm də arxa cəbhədə. 600 mindən çox Azərbaycan nümayəndəsi müharibədə iştirak etmiş, onlardan 300 mini həlak olmuşdur. Azərbaycan xalqı müharibə illərində qəhrəmanlıq göstərmişdir. Əfsuslar olsun ki, müstəqilliyimizin ilk illərində 9 may qələbə günü bayram kimi qeyd edilmirdi. Bayram siyahısından çıxarılmışdır. Ancaq Ulu Öndər Heydər Əliyevin 93-cü ildə hakimiyyətə qayıdışından sonra bu bayram bərpa edildi və bugün bu bayram dövlət bayramı kimi qeyd edilir.